Allah'ın qoxusunu, o aləmlərin qoxusunu əlidən alırdı Peyğəmbər. Allah'ın qoxusunu, o aləmlərin qoxusunu əlidən alırdı Peyğəmbər. Peyğəmbər meyraza getmiş bir şəxsdir. Peyğəmbər bəşərin gedib çıxa biləcəyi ən uca zirvəyə gedib çıxıb ki, Quran bu ayələrdə buna işarə edir. Peyğəmbər elə bir yerə gedib çıxıb ki, deyir orada da nə mələk var idi, nə bir peyğəmbər var idi, heç kəs, Allah idi, mən idim. Cəbrail yol, yarı yolda qalır, deyir mənim iznim yoxdur. O aləmlərə daxil olmaq, o aləmlər səndən Allaha aid olan aləmdir. Soruşdular, ya Resulallah, ora getdiniz meyraca, Allahın görüşünə, orada nə gördünüz, Allah sizə nə göstərdi? Buyurur ki, Allah öz istədiyi qədər öz əzəmətini mənə göstərdi. Allahın əzəməti nədir ki, Peyğəmbər əriyir onun müqabilində və məst halda dünyaya qayıdır. Deyir, Allah mənə elə bir əzəmət göstərdi ki, heç kəsə görsətməyib. Allahla mənim aramda çox az fasilə var idi. Qürbün, yaxınlığın ən uca zirvəsində deyir, Allahın əzəməti təcəllü eləyən bir vadidə idim. Allahın əzəmətini orada müşahidə edirdim. Məst halda qayıdır, gəlir. Peyğəmbər necə dözürdü? O əzəməti seyr eləyəndən sonra dünyada bu maddi aləmdə necə mövcud ola bilirdi? Cəmaatın arasında necə qalırdı? Peyğəmbərin deyərəm ki, dünyada qəlbi əli ilə xoş olurdu. Əli təskinliydi ona. Allahın qoxusunu, o aləmlərin qoxusunu əlidən alırdı Peyğəmbər. Allahın qoxusunu, o aləmlərin qoxusunu əlidən alırdı Peyğəmbər. O getdiyi, seyrələrdiyi aləmlərin qoxusunu. Allahla görüşmüş adama dünyada qalmaq çox çətindir. Biz başa düşmürük, mən nə danışan, nə eşidən başa düşmür ki, o aləmdən yerə inən insanın burada mövcudluğu nə qədər çətindir. Orada çox uca aləmdir, Allahın yanıdır, Allahın qatıdır. O qayıdıb gələndə dünyaya, əl-əleyhissalam Allah onun üçün yaratmışdı ki, onun yanında bir təskinlik olsun, o aləmlərin iyini qoxusunu ondan alsın. Allahın qoxusunu, o aləmlərin qoxusunu əlidən alırdı Peyğəmbər.